Sualda bizə deyilir ki, bu ədədin kəsr hissəsini tapın. Bu ədəd əslində kəsr hissədir, bunun tamı yoxdur. Çünki baxın, məxrəci sürətindən böyükdür. Biz sadəcə bunun məxrəcini irrasionallıqdan azad etməliyik. Gəlin yazaq. Bunu qoşmasına vuraq. Və sürəti də vurmalıyıq. Kvadrat alınır. Məxrəcdə alınacaq 2 vur 2. Kökdə 2-lər vurulacaq, 2 qalacaq. Burada 1. A minus B plus B ilə yazdım. Bunu da kvadrata yüksəldirəm. Burada 1 aldım. Burada da aldım. 3 çıxılsın. 2 kökdə 2. Cavabımız C variantı. Videoların davamı üçün kanala abunə olmağı unutmayın.